Arzu, Dövlət və Solmaz üçlüyü. Sən axtarıram. Elə bir şeyin üstünü açdı ki, Çinarə ilə bağlı. Çinarənin yoxa çıxmasında kimin əli var? Dedim, ona sizi axtarır da, deyə axtarmaq. Qızı 7 aylı xamilə olarkən yoxa çıxdı. Gedib gəlirdi bir önünüzə, bir gün əlaqə kəsildə. 8 il əvvəl baş verən o sirli hadisə. Dedim ki, çıxacam verilişə, dedi, çıxma yıla. Qız mənim yanımdadır. Ana niyə illər sonra axtarışa çıxdı? Dəl olub düşmüşəm çöllərə, atıl qalıb xəstəxanalarda. Az sonra sən axtarıram da. Dövlət və Solmaz üçlüyü. Sən axtarıram. Elə bir şeyin üstünü açdı ki, Çinarə ilə bağlı. Çinarənin yoxa çıxmasında kimin əli var? Həqiqətən mi İran sərhəddində görünən Çinarədir? Dedim, ona sizi axtarır da, deyə axtarmaq. Az sonra sən axtarıram da. Ata-anadan da imtina edilərmi, Elnarə? Mən sizə danışmışam, Xoşqədəm xanım, nə üçün? Yox, mən sənə sual verirəm. Edilərmi, edilməzmi? Xeyr, edilməz, amma edilməz. Ki, olar mənə qəbul. Sənin mənə danışdıqların əsas verirmi ki, valideynlə imtina edəsən? Olar mənə göz görə ölmə təhdidi. Yaxşı, indi mənə danışdığını danış, buyur. Amma ucadan danışın, eşidək. Mən 18 yaşım olanda ailə həyatı qurmuşdum. Yoldaşım mamam gilə qoydu ki, gəlb götürəcəm. Hər dəfə problemimiz olanda mamam gildə qalırdım. Amma bu dəfə mamam gil dedi ki, ondan sənə yoldaş olmaz. Üstünə 10-15 gün keçmədi. Mən 37 yaşlı bir şəxsə zəqsiz gəmilisi ərə verdilər. Aha. Bu iki. Qohumları idi. O insanla mən bir ildir ki, ailə həyatı yaşamıram. Mən... Hər dəfəsində döyür. Niyə döyür səni? 3 dəfə o insan türmə həyatı yaşayıb. Həm ola bilər, həbsxanada narkotik istifadə eləyən biridir. Hələ biz onu bilmirik ki, o nədir. Bunu sən deyirsən. Allah heç kəsi həbsxanaya salmasın, amma səhvdən, yanlış bir hərəkətdən ora düşən insanlar var. Bu o demək deyil ki, siz hər dəfə ona yarlıq vuracaqsınız ki, bu ora gedib ona görə də belədir. Yox, bu şəkillər nədir? Sən təqdim eləmişsən bizə. Hər dəfəsində mən belə döyür. Oğlan səni belə döyürdü. Mən bıçaqla, lezva ilə hədəliyir. Hər dəfə mən qaçıb mamam gilə gedəm. Mamam gildə ki, qohumdur deyə. Bu həqiqətən oğlan döyürdü səni. Neçə yaş səndən böyükdür? 16 yaş. 16 yaş. Xoş gördük. Xoş gördük hər kəsi. Sağ olun, çox təşəkkür edirəm, çox minnətdarım. Hər zaman olduğu kimi qaça-qaça gəldim. Elnarə buradadır mı? Gəl, Elnarə, gəl. Dünənləri xatırlatmanı da izlədiniz. Dünən çox, deməli, tamaşaçılar, çoxlu sayda tamaşaçılar bizə yazırdı Elnarə ilə bağlı. Onun başına gələnlərlə bağlı danışacaq, amma əziz tamaşaçılar, bilirsiniz ki, bugün bizim... Gözəl Laçınımızın işğalından 26 il ötür. Tariximizi bilməliyik. O yerləri heç zaman unutmamalıyıq. Məktəblərdə, hər yerdə, olduğumuz hər yerdə o günü təkcə bugün yox,
hər gün xatırlamaq lazımdır. Bizim balacalarımız, balalarımıza hər zaman o torpaqlarımızla bağlı düşmən tapdağında olan, bizi gözləyən o torpaqlarla bağlı məlumat verməliyik. Laçın yəni mənim nə çəkdiyimi yalnız torpağını itirənlər bilər. Öz də bu aylarda bu gül çiçək Laçında necə gözəl bir yer idi. Allahım bizi yurdumuzdan, yuvamızdan didərgin salmasın. Allah o günü nəsib etsin ki, o torpaqlar işğaldan azad olunsun. Vallahi mən sizə söz verirəm ki, televiziya nədir? Heç kəs inciməsin. Heç sizi də gözüm görməyəcəkdir. Arxamı çevirib baxmayacağım. Gedəcəm. Niyə sənin dostluğun, yoldaşlığın sizin bu qədər imi? Yox, gedəcəm. Şəfiqə xanım, yalan deyə insanlar sizi gözləyirlər. Şəfiqə xanım, mən yalan danışa bilmərəm. Onlara xoş gəlsin deyə indi o sözü deyərəm. Gələcəklə dalları uçanlara. Öz torpağımda yaşamaq, o neçə ilin həsrətini gedərmək üçün orada olmaq istəyirəm. Orada istəyirəm balaca bir daxmam olsun. O daxmada yaşayım. O daxmada yaşamaq istəyirəm. Allahım mənə o günü və mənim kimi o torpağın həsrəti ilə yaşayan minlərə bu arzunu nəsib etsin. Özdə Ramazan ayının ikinci günü bunu diliyirəm. Allahım bizə o torpaqlara getməyi nəsib etsin inşallah. Arzu, Dövlət və Solmaz üçlüyü. Sən axtarıram. Elə bir şeyin üstünü açdı ki, Çinarə ilə bağlı. Çinarənin yoxa çıxmasında kimin əli var? Həqiqətən mi İran sərhəddində görünən Çinarədir? Dedi, o anasız axtarır da, deyə axtarmaq. Az sonra sən axtarıram da. Bugün bizim qonaqlarımız var studiyamızda. Medeira Hospitalının həkim dietoloqu Şəfa Yadigarova studiyamızdadır. Azərbaycan Vəkillər Kollegiyasının üzvü vəkilimiz Şəfiqə Nağıyeva. Xalq artisti Profesor Ustad Tazən Zamiq Əliyev. Narın Uşaq Psixologiya Mərkəzinin psixologu Elnur Rüstəmov. Medeira Hospitalının qulaq-burun boğaz və baş boyun cərrahı Tural Hacı Mirzəyev. Xoş gəlmişsiniz. Ay Tural müəllim, bir də Yangoş Samirə xanımı da təqdim edeyim, sonra deyəcəyəm. Bizim gözəl müğənnimiz Samirə Yusif qızı buradadır. Pəncəy, cəmaat istidən... Utandırdım ey lab sizi. Yox, belə deyil. Səhər biraz sabah səhərin idi doğrusu. Ona görə gelmişdim, amma... Gəldin, gördün ki, yox. Sonra çıxardım, amma qolumda da kiçik bir travma var. Qolma üzərimə keçmədiyi üçün üzərimə... Aa, nə olub sizə? İdman travması deyək. Bu qədər işlə, bu qədər, o qədər insanlar gözləyir ki, qulağında, burnunda, boğazında problem olan... Yüzlərlə deməli insan var ki, məhz Türkiyədə təhsil alan bizim dəyərli uzmanımız, uzman aldınız da uzmanlığı belə alıb. Mən hər dəfə bunu vurğuluyuram. Türkiyədə təhsil alıb uzmanlığı almaq hər insanın işi deyil. Tural bəydir, Cahit bəydir, Aytən xanımdır, bizim kardiyologumuz, gözəl qardaşım Rəşad bəydir, uroloq, androloqumuz Bəxtiyar bəydir. Bunlar hamısı uzmanlardır, fəxr edirəm sizinlə. Təşəkkür edirəm. Yardıq. Valla. Bizi də çox istəyəriz. Onlar... Bu bir. İkincisi də həkimimiz Pencəkib, Elnur müəllim də Pencəkib. Heç Elnur müəllimə deməndi seçin. Yox, mən, Şəfiqə xanım, mən onun qolundakı görürdüm. Ona görə sualı oradan getdim. Aa, istəyirdiniz özü açıqlasın. İstəyirdim özü açsın. Buradan gördüm. Mənim gözümdə şey yaynar nəsə sizcə. Allahdan yayın... kiçik travmadı. Erkən zamanı toparlayacağım. Amma yəni bu qədər işlə həm də idmana da vaxt ayırırsınız. Yəni, fikrimizi bir şəkildə dağıtmaq lazım, çünki... Və bu əməliyyatlarda sizə mani olur da bu? Bir müddət, sadəcə qısa bir müddət, bəli, əməliyyat eləməyinə bağlı çətinlik olacaq. Əslində, eləyə bilərsən, deyir, amma eləməsən daha yaxşı olar. Çünki barmaqları işlətməsən daha yaxşı olar, deyir. Amma eləyə bilərsiniz, ancaq... Bəli, əslində, yüngül şeyləri eləyə bilərəm. Sadəcə dedim, məsləhətdir ki, bir müddət... Yox, əli işlətməyə icazə verir, sadəcə qısıtlı olmaz. Məncə, qoyun qeydiyyatdan keçsin hər kəs, bizim də göndərdiklərimiz, siz bizə lazımsınız. Siz o insanlar üçün o əməliyyatı eləyəcəksiniz, amma mən sizə xahiş edirəm ki, etməyin. Niyə?
Çünkü siz bize lazımsınız. Biz de onsuz siz uzmansınız, siz mütexessissiniz, siz peşekarsınız. Siz öz sahəniz üzrə her anı bitirmişsinizsə, sonradan gəlib burada qulaq burun boğazçı olmamışsınız. Elə əvvəldən qulaq burun boğazçısınız, orada da qalın xahiş edirəm. Orada da qalın. Mən Ramazan ayı boyunca demişdim, çox böyük kampaniyalarımız olacaqdı. Çox böyük kampaniyalarımız olacaqdı. Gələn həftənin sonunda mənim dəyərli qardaşım, ürəyim, canım, sevdiyim insan Cahid Şahbazovla birlikdə o qədər böyük bir kampaniyamız var ki, 150 nəfər qeydiyyatda, yoxlamadan, müayinədən keçəcək. Və onların da içərisindən 30-40 nəfər əməliyyat olunacaqdır. Ramazan ayı üçün bu ən böyük aksiyalarımızdan biridir. Və bu harda olacaq? Bölgələrin birində. Gələn həftə adını açıqlayacağım hansı bölgədə olacaq. Siz əziyyət çəkib Bakıya gəlməyəcəksiniz. Orada həmən bölgədə, rayonda sizləri bir gün, 6-cı gün saat 7-dən 2-yə qədər müayinə olacaq. Sonra da seçilən insanlar gələcəkdilər, deməli, Cahid bəy əməliyyat eləyəcək 30-40 nəfər. Buna görə mən dərin təşəkkürümü bildirirəm Cahid Şahbazova ki, böyük bir kampaniyaya start verir və mən, bilirsiniz, çox həyəcanlıyam bugün. Çünki çox dəyərli bir xanımın, çox sevdiyim, mən niyə dəyərli deyirəm, 4 il mücadilə verib çünki o qadın. Ondan xəbər almaq istəyirəm ki, görən gözü açıldı yoxsa yox. Mən onu Cahid dəvət etdim, Cahid bəyin yanına istədim ki, efirə gəlmədən orada biz onunla görüşək. Hətta qısa bir müsahibəm də olmuşdu. 4 ildir ki, gözü görmür. 4 il evində nə qədər hadisələr baş verib, oğlu evlənib, nəvəsi olub. Təsəvvür edirsiniz, onların yalnız səsini eşidir, hiss edir, amma göz görmür. Məndən kömək istəmişdi, Cahid bəy məni əməliyyat eləsin. Mən Cahid bəyə inanıram demişdi. Və bugün çox həyəcanlıyam ki, görən o əməliyyat necə oldu, nə təhər olacaqdı, göz açılacaqmı? Həmən xanımdan qısa bir mənim müsahibəm var, Şahin, mümkünsə onu izləyək. Bu gözəl xanım 4 ildir ki, gözü görmür. Və dedi ki, gedirəm Cahid doktorun yanına. Niyə məhz Cahid bəyi seçdiniz? Çox inanıram ona. Əlləri qızıl doktorumuz gəldi. Sara xala, mən söz verirəm ki, əmlət edəcəm səni. Çünki məni doğrudan da çox etkilədi sözləriniz. Oğlu təzə evlənib və heç gəlinin üzünü belə görməyib. İnşallah görərsiniz. Hər şey Allahın əlindədir. Əməliyyat olsun, gəlinin üzü görüm. Cahid bəyə inanıram ki, onun əlləri qızıldı. 4 ildir görmədi ailəsinin xoş günlərinə həsrətlə, yalnız eşidən, kimlərinsə danışığını eşidən bu ana, yəni Sara ana görəcək. Ümid edirəm ki, bu gözlər açılacaqdır. Mən dua edəcəyəm sizin üçün əməliyyat boyu. Və Cahid bəy, sizə şərt qədər. Şərt. Mən onların görüş anını çəkmək istəyirəm. İcazə verəcəksiniz. Öncə xanımdan, Sarı xanım, icazə verəcəksiniz. İnşallah, inşallah Allah bizə onu nəsib edər, Allah güc verər, bizə də xalaya da şəffa verər. Söz verdiyimiz bütün əməliyyatları edəcək, inşallah xala da görər. Necə həyəcanlı olmuyum? Həyəcanla gözləyirik. Çox həkimlər də olubdu. Amma sonunda... Xoşqədəm xanım, mən sizə inandım, Cahid bəyə inandım. Mənim gözüm açsa, o açacaq. Amma 4 ildə elə bilməyin ki, olmayıb həkimlərdə. İndi mən dua edirəm, sizdən də xahiş edirəm. Hər kəsdən xahiş edirəm ki, Sara anaya dua edək. O əməliyyatdan yaxşı qurtarsın, əməliyyat gözləri açılsın. Və onu bu studiyada istəyirəm ki, ailəsi ilə ilk dəfə 4 ildən sonra görüş, Sən Axtaramın studiyasında olsun. Ya Rəbbim, ya Rəbbim, bu gözəl gündə diliyirəm o əməliyyat yaxşı olsun, Sara ananın gözləri açılsın, nəvəsinlə onun o qucaqlaşma anını da göstərmək mənə nəsib olsun inşallah. Cahid bəyin əməliyyatları var, hal-hazırda əməliyyatdadır. Mən ona da uğurlar arzuluyuram, çünki 10 nəfər də deməli, biz efirdən kənar 10 nəfərin hal-hazırda əməliyyatı gedir Cahid Şahbazovun yanında.
Rəbbim yaxşı insanları qorusun. Xeyirxah insanları qorusun inşallah. Və itkinlər, bugün sən axtarramın günüdür. Qurban olaram sizə, analarımı görürəm. Bu günü ancaq sizə həsr eləmişəm də mən. 5-ci gün sən axtarram, 9-cu ilə keçir mənimlə. Yağışda, qarda, suda, mübarizələrdə məni heç vaxt tək qoymadı onlar. Yanımdaydılar. Ən ağır günlərimdə, bir il işdə olmayanda mənə zəng eləyən nə qohum əqrabaydı, nə də mənə hər gün nəyisə xahiş edən insanlar. Süraya anaydı, o insanlar idi. Nərminim idi, onun gözəl anası oradadır. Bayramlarımı təbrik edirdi. İnsan düşəndə onun dostu olmur. Dostlar belə səndən iz döndərir. O iz döndərilən vaxt mənim dostlarım siz idiniz. Ona görə də bugün sizindir. İtkinlərimizlə bağlı keçək, Şahin, tez-tez. Qəhrəmanova Ayşə, namizət qızı axtarılır. Bayramov Mirzəcan, Bayramoğlu, dua edirəm. Nənə buradadır mı? İnanın mənə, bugünkü sabah duamı mən Mirzəcan üçün etmişəm. Yalnız Mirzəcan üçün. Davam edək. Mehdi və Əzamil Əlimirzəoğlu yanvar ayının 17-sində yoxa çıxıbdır, bugünə qədər axtarılır. Kərimov Elşad, Kərəmoğlu axtarılır. Şahbazova Ruhiyyə, Xeyrəddin qızı axtarılır. Hacıyev Fərman, Süleymanoğlu axtarılır. Rusiyada Kərimov Fərəd Cəbrailoğlu axtarılır. Vəliyev Əbülfət, Vadiloğlu axtarılır. Türkiyədə Məsimov İlham, Mayloğlu axtarılır. Rusiyada Qədirov Tamaz, Mahmudoğlu axtarılır. Rusiyada yenə Qədirov Oruç, Mahmudoğlu axtarılır. Və tamaşaçıların içərisində gedəcəm, söz verəcəyəm onlara da, amma məktublarımızdan da bəzilərini oxumaq istəyirəm mən. Deməli, Hacıyev Salman Süleymanoğlu Ucardan yazır bizə. Qardaşı Hacıyev Fərman Süleymanoğlunu axtarır. Fərman Ucar rayonunda anadan olub, hal-hazırda 54 yaşı var. 8 May 2013, deməli 10-cu ildə yaşadığı evdən Maxaçqalada işləmək adı ilə çıxıb, bir daha geri qayıtmayıb. Gedərkən 11 yaşlı qardaşı oğlu Nurlana deyib ki, mən gedirəm və bir daha geri qayıtmayacağım. Reklamlarımız var. Reklamlara ayrılaq, davam edəcəm sonra. Arzu, Dövlət və Solmaz üçlüyü. Sən axtarıram. Elə bir şeyin üstünü açdı ki, Çinarə ilə bağlı. Çinarənin yoxa çıxmasında kimin əli var? Həqiqətən mi İran sərhəddində görünən Çinarədir? Dedi, o anasını axtarır da, deyə axtarmaq. Az sonra sən axtarıram da. Mən bir daha deyim, Hacıyev Salman Süleyman oğlu, qardaşı Hacıyev Fərman Süleyman oğlunu axtarır. Şəkli də budur, yəni onu görənlər olubdur Maxaçqalada, göstərin, orada göstərsə Şahin daha yaxşı olar. Digər məktublarımız varmı? Var. Deməli, Mirzəyeva Cəmilə Məcid qızı axtarır Mirzəyeva xanım Heydər qızını. Xanım 1986-cı ildə Sabirabaddan adan olub. 19 yaşı olanda Daşkəsən rayonunda yaşayan Arzu adlı oğlanla tanış olur. Gəncə şəhərində 20 yanvar küçəsində kirayə mənzildə Arzu ilə 2-3 il qeyri-rəsmi yaşayır. Gəncədə olan zaman anası dəfələrlə evinə getsə də Arzu qızını buraxmayıb. Sonuncu dəfə Cəmilə qızı ilə xanımın 7 aylı hamilə olduğu vaxt görüşüb. 2010-cu il dekabr ayında xanım evlərinə zəng edib. Arzunun onu İzmir şəhərinə gətirdiyini deyib. Xanım İzmir şəhərində Şükufə adlı qadının yanında yaşadığını, Nurgün adlı bir qızı olduğunu deyib. Şükufə Cəmilə ilə telefonda danışan zaman xanımın işlədiyini, lakin qazandığı pulu Arzunun gəlib apardığını deyib. O zəngdən sonra bütün əlaqələr kəsilibdir. Mirzəyeva Cəmilə, Məcid qızı, qızı Mirzəyeva xanım Heydər qızını Türkiyədə deməli axtarıb və iki məktub gördüm. Şahin, ay məktubları oxumursan deyə məni danlayırlar. Amma, deməli, yenə də bir məktubumuz var. Fırçaladım, amma sonra tapdım. Bəylərova Sənəm, Rayim qızı yazır İsraildən.
Ay, təşəkkür edirəm sizə bizi seçdiyiniz üçün. Hamınızı salamlayıram İsraildə, ümumiyyətlə bütün Avropada, xarici ölkələrdə yaşayan, Rusiyada yaşayan bütün izləyicilərimizi öpürəm və onları salamlayıram. Axtarır dayısı Məmmədov. Deməli, yox, bundan bağlı məncə deməyim. Çünki Şahin artıq bu məktubu oxumasaq daha yaxşı olar. Neysə, bizim əməkdaşlarımız bir daha... Həmişə deyirəm, bura mənim oxuyacağım deməli, olduğu kimi seçib qoysunlar və tamaşaçıların içərisində kim var bugün? Kim var gələnlər? Onlara mən söz verim. Rəhimova Nərmin yeni itkindir. Var mı? Verək. Verək. Çan. Gedir axtarış, gedir, narahat olma. Ümidim sənsən. Gedir, gedir, gedir axtarış. Sənə balalar, o qurban. Allah eləməsin, Allah eləməsin, nə olar. Elə dua edin, bəs. Narman olsaydı, narman olsaydı. Bilirəm, bilirəm, əlbəttə ki, narahatsınız. Bu arada dünən biz bir nəfər axtarırdıq, Sadiqi. Şahin, şəkli ekrana gəlsin, Sadiqin. Buradadır mı? Buradadır onlar. Orucov Sadiq, Namiq oğlu. Onun şəkli ekrandan yığışdırılsın. Çünki Sadiq artıq tapıldı. Şəkili ekrandan yığışdırılsın və davam edək, məlumat verəcəm tamaşaçılara, haradan, necə, hər şey məlumat veriləcək. Qaçında yaralanım mənim qardaşım mənə. Sizin də axtarışınız gedir, mümkünsə. Şeyinə muhtar, oğlum axtarım. Gedir axtarışınız, keçən dəfə müraciət eləmişdiniz, amma hər zaman gəlin, hər həftənin 5-ci günü bütün sən axtarramçıları. Burada gözləyirəm. Əlbəttə, gəlməsək. Əlbəttə, gəlməsək, qızım, şəkil əlimizdə olmasa, baxardan biləsiniz. Bəli, mütləkə, 5-ci gün, hər 5-ci gün sizin gününüzdür. Xoş gələm xanım, təmiz danışaq da. Əgər biz gəlməsək, öz əlimizdə bu şəkilləri tutmasaq, heç kim bizi tanımayacaq. Yox, onu da. Düzdür, qızım. Yox, orası onu sizin yaxınlarınız görsün. Elələr var ki, imtina edirdi. Mən adlar açıqlamıram, imtina edənlər var. Onlar görsün ki, onlar, mən açıqlayıb deməmişəm, amma o insanlar da görsün. Çünki burada yaxınları oturub yollarını gözləyir. Mənim də ürəyim, yəni. Qapıdan? Yaxşı, başda. Tural, eşidirsən? Keçin dün mənə buraxmadılar. Sonra gecələr. 5-ci gün. Mən indi bizim əməkdaşlarımız yəqin eşidir məni, Şahin. Amma sən də xahiş edirəm, əməkdaşlarımıza tapşırın. 5-ci gün səni axtarramın günüdür. Səni axtarramdan axtarışla bağlı gələn hər bir insanı xahiş edirəm, içəri buraxın. Niyə? Adamlar çox gəlir bizə. Gəlin, etiraf edək ki, bugün pilləkənlərdə oturanlar var, amma kulistə, yəni bu tamaşaçılar da bilir, bayaqları az qala səsküy necə qalxdı. Onlarla insan var. Xəstəliyi ilə bağlı gələn var, vəkillə bağlı, yəni deməli, hüquqi problemləri olanlar var. Bütün bunlarla yanaşı bir də bir ordu kimi yaxınlarını axtaran sən axtarıram var. Mən hər kəsə deyirəm, təbii hamı gəlsin, amma 5-ci gün daha çox üstünlüyü mən sən axtarıramın daim gələn sən axtarıramın konsepsiyası var. Sonuçta sən axtarıram bir axtarış proqramıydı. Ona görə də axtaranları xahiş edirəm ki, 5-ci gün heç olmasa problem olmadan buraxın. Bir kollektivə belə mənim canım. Can, mən də sizi sevirəm. Evdə də baxırıq, hər dəqiqə. Allah da sizi sevsin. Oğlum axtarıram. Can, bilirəm, axtarış gedir. Mən gəlin bu rəyin Alpot kəndindən gəlmişəm. Qardaşım Vəliyev Əbülfət axtarıram. Keçən dəfə danışmışdın da sən. Bəli. Danışmışdın. Səbinə nə deyir? Biz Maxaçqalada onu axtarırdıq biz. Günə Maziyyət gəlmişdi buradan. Dedi ki, studiya gəlir. Bəli, düz deyir. Mütləq gəlir. Gəlmişəm. Bəli, axtarışı gedir. İndi mənə deyirlər. Amma mütləq, yəni sizi mütləq hamınızı mən demişəm, hamıya bir-bir hər 5-ci gün burada olsunlar. Sizin axtarışınız gedir. Bayaq da mən deməli, məktub oxudum. Deməli, Şahin oydu. Harada onu görmüşdülər? Görənlər olubdu. Siz də Maxaçqalada axtarırdınız da. Görənlər olub, baxaq görək nəticə nə olacaqdı. Araşdırılır. Bəli, Maxaçqalada görülüb, məlumatlar dəqiqləşdirilir. Can. Mən canın qada görməsin, bir də qadan alım. Allah eləmək. Bir şəhid bayisi kimi, bir itkin qardaş bayisi kimi Ağdamdan gəlmişəm. Ağdam, Ağdam, Ağdam. Şəkili qaldırın.
Ay Allah, deyirəm ki, Seyid Lazım ağanı ziyarətə gedəcəm. Buradan ağanı salamlayıram. İnşallah Allah mənə nəsib etsin. Amin. Amin. Mən də olacaq nəsilindənəm. Kim axtarırsınız? Qardaşımı. Adı soyadındır. Mübariz böyük kişi oğlu. Harda axtarırdınız? Taqanroqda. Taqanroqda. Yazın 2012-dən beri şey axtarır. Axırıncı nə vaxt gəlmişdin sən bura? Bax, keçən sezonda axırıncı günə kimi gəlmişim. Taqanroqda Şahinbir Yənsəbinədən soruş Taqanroqdakı axtarışlarımız var idi. 8 nəfərin axtarışı mən xatırlayıram ki, bizim könüllü üzvlərimizə verilibdir. Onlardan hansından xəbər var? Bu məlumatı mənə versin. Bir dəqiqə. Bir saniyə, Taqanroqu bilirəm, ona görə ki, biz göndərmişdik onu. Haycan, mən Şəmkir rayonundan gəlmişəm, canımın qurub. Şəkili yuxarı tutun, kim axtarırsınız? 1996-cı ildə mənim. 2006-cı ildə çıxın ki. Siz elə danışırsınız ki, mən heç nə başa düşmürəm. Yaxşı-yaxşı danış, eşit. Denən görün mənə ki, deyə mən özüm yavaş da olsa denən. Ağlama, özünü ələ al, çünki vaxt gedir, mən digər tamaşaçılara söz verməliyəm. 1996-cı ildə oğlunuz gedib, hara gedib? Yox. Yaxınlaşacam sizə, yaxınlaşacam. Yox, bircə dəqiqə deyən, sən özünü ələ al, sən özünü ələ al, qalx ayağa görüm. Kim axtarırsan? Mən Panayev ələtdim, qardaşım ələtdini axtıram. Qardaşın ələtdini axtarırsan, harada yaşayır? Aqassa şəhərinə gedib, oradan da itkin düşüb. Oradan da itkin düşüb. Neçənci ildə? 91-də gedib, 93-dən itkin düşüb. Necə itkin düşübdü? Nə işləyir? Sən yeni gəlmirsən. Mən görməmişəm. Biz ATV-yə gəlmişdik. Bura gəlməmişdik. Bura ikinci dəfə də gəlmişdik. Bura ikinci dəfə qeydiyyatdan təkrar keçdin. Keçmişim, keçmişim. Tamam o zaman. Keçdinsə, siz eyni adamsınız. Xoşqadam xanım, mən Zaqatalıdan gəlmişəm. Bizim cəmaatımız sizi çox O, sizin bir verişinizi ya, ötürmür. Allahım ona kömək olsun. Xanımı baxırsa deyir ki, mənə izah elə, özü baxırsa xanımına izah eləyir də. Sizi çox sevirik. Allah onlara kömək olsun, öpürəm onları. Və məndən soruşurlar ki, həqiqətən Xoşqədər xanım elə səmimidir, deyir, olduğu kimi mən deyirəm. Denəm, bəzən artıq çox əsəbi olur. Onu siz düzgünsünüz, ona görə Xoşqədər xanım, siz xoşbəxt adamsınız ki, sizi bizim, mən Zaqatalanın dinçi kəndində yaşayıram. Zaqatalada bir mənim rəfiqəm var. 5-ci sinifdə oxuyanda Azərbaycan pioneerinə yazılar yazırdım. O vaxtı orada məktublaşırdılar da. Nəzakət adlı, səhv etmirəm, yuxarı tala. Yuxarı Tala kəndində idi, ya aşağı Tala kəndindən mənə məktub yazmışdı. Adı Nəzakət idi. Gəl, çıx Nəzakət, burada görüşək neçə ildən sonra. Çox Xoşqədəm xanım, həqiqətən siz elə insansınız. Sağ olun, indi deyirin görüm kim axtarır. Biz ikimiz də belə. Mən qardaşım Uralov Şamilə axtarım. Harada? Belarusda itibdə o. Neçənci ildə? Rus xanımı 1998-ci ildən itkin düşüb. 20 ildə oca. Axtarıq, ailəsi olub, Rus xanımı olub, övladları olub, onlar heç biri axtarmırlar. Siz, deməli, ikinci dəfədir də gəlirsiniz, dediniz. Bəli. Keçdiniz də qeydiyyatdan. Keçmişəm, Xoşqədər xanım, keçmişəm. Səbiniyə denən Şahin, mənə məlumat versin, çünki bu orada axtarılanlarla bağlı nə? Belarusla, konkret olaraq Belarusla bağlı. 66-cı il təvəllüdür. Keçən 5-ci gün gəlmişdim. Gəlmirsən, gedir axtar. Səviniyə dediyim, adlar da verdim. Tıxıb gətirədim alıb. Bəs salam. Dedisi olacaq. İndi özünü ələ al danalım. Səvini burada olacaq. 1990-cı ildə, noyabrın 20-sində əskəriyə yolu salmışam. Germaniyaya aparıblar. Almaniyaya apardılar. Bəli. 6 ay ondan sonra keçidilər Vladivostoka. Həmişə əlaqalı olmuşuq. 2 il. Əskərlikdən sonra 4 il gəlmədi bu uşaq. Ay, mama, qoy işləyim ki, olsun. Axırıncı əlaqəniz nə vaxt oldu? Axırıncı əlaqəmiz 96-cı ilin avqust ayının 27-sində mən onunla, Perqavonla danışmışam. Nə dedi, nə işlə məşğul olurdu? Dedi, pulum yoxdur, pulum olsun, gələrcəm. Hansı şəhər idi? Qoy işləyim, Vladivostok. Vladivostokda. Reklam arasında mənə yaxınlaşın siz. Baş üstə. Reklam arasında yaxın siz. Ağlama, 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 ağlama. O çətin günlər üçün ağlama. Bugünə şükür. Bugünü bizə yaşadan Allahımıza şükür və bəzi xeyirxah insanlar ki var. Sən axtarımı yenidən qaytarıb gətirən, tamaşaçılarla görüşdürən, sizlərə yenidən bu yolu açan Xəzər televiziyasının rəhbərliyi var. Xahiş edirəm ki, siz bu gözəl aylarda həm də o şəxsə, onun ailəsinə
onun gözəl anasına, atasına dua edin. Niyə? Həqiqətən də Xəzər televiziyasının rəhbərliyinin sayəsində bugün səni axtarıram, yüzlərlə insana yardım edir. Sağ olsunlar. Allah canlarına dəyməsin. Qardaşım Məhərəmov Nofər axtarıram. Nofər, qadan alım, ardacaqsın. Çıx gələr bizə. Oğlun üzə 24 yaşın, 25 yaşındadır. Görmürük heç var. Bizə göstərmirlər onu. Haradaydı? Bir daha xatırladıq. Burdan itibdi Xoşqədəm xanım. 94-cü ildə maşında stəyankada olubdu. Yeganə şadlıq evinin yerində idi. Maşını qoyub gəlib gedib götürməyə yoxdur. Adın i̇ki gün arvadı ilə boşanıb, iki gündən sonra yox eləyiblər. Həyat yoldaşından boşandıqdan sonra. İki gün sonra. Sən bir də Elbrus burdadır mı Şahin? Hə, yoxdursa Fərhad məni eşidir yəqin. Sən qeydiyyata al, birinci gün xanımı çağır bizim qəbulumuza. Oldu, görüşək. Sizin gedir axtarışınız. Hayır. Hə, sən kim axtarırsan? Bacımı niyə alırsan? Ay, çox sağ ol. Aşkın bayramınızı da təbrik edirəm. Hələ. Bacın olsun, ah, nəsib olsun, Qarabağlar. Bacını harada axtarırsan? 2-3 ildən satıblar. Sən mən araşdırmaya vermişdim. Bizim uşaqlar araşdıraq. Sizi araşdırmaya vermişəm. Hə, narahat. Hə. Gələrsən. Otur. Otur göz. Hə, bu bilirik. İradə xanımı burdan salamlayıram. Ufada oğlu Kənanı axtarır. Hələ də gedir, davam edir. Çox sağ olun. İradə canım mənim, xanım. İnşallah ya Rəbbim, amin, o qadına nəsib et. Elə bilirsiniz, bu cür gözləmək mən sağlam olmasını, həyatda olmasını istəyirəm Kənanın. Amin. Amma İradə xanım artıq elə bir vəziyyətdədir ki, Rəbbim o xəbəri ona verməyi mənə nəsib etsin. Amin, nəsib etsin. Amin. Can, Rauf, sizə Can. Rauf'ı sizlə gözləyirəm. Mən söz verdim axı anaya. Mən söz verdim ki, indi bilirsiniz, həftənin 5 günü Sverdlovsk vilayətinə get. Bu çox çətindir. Mənə ən azı 4 gün, 5 gün lazımdır o yolu getməyə. Çünki məlumat almışdıq ki, onun bir deməli qaraçılarla birlikdə yaşaması ilə bağlı. Ona görə araşdırılır. Mən özüm gedəcəm onunla bağlı. Nərminin, gözəlimin anası. O bayaq ki, dedim, bütün bayramlarda məni təbrik eləyirdi. Sizdən çox xahiş edirəm. Nərmin, bax, tək qoyub gəlirəm evdə. Bu şəkili vermirlər Həsənmanı. Fərhad, Şahin, mən deyirəm, qeyd edirəm. Mən xahiş edirəm ki, bu şəkili hər gün efirdə geçsin. Tək bu yox, bütün sən axtaranın burada olanların şəkilləri ki var, gəlib əziyyət çəkib otururlar. Lütfən onların şəkillərini verin. Balacaları nərmələr. Sağ olun. Mən də axtarıram qardaşım Süleymanov Adil. Bilirik, axtarış gedir. Gedir axtarış, şəkillər də gedir. Bu şəkili də indicə gördün ki, verdilər. Can ata, can sənə qurban olum. Gözlərim qadaşın alım. Qurban deyirəm, bax. Sənin bu işçilər var, gətirib burada qurban şəşəb qoyuləcəm. İnşallah Allah nəsib etsin. Mənim gözümü yıxşınan 4 ildə ölmüşəm mən da, ölürəm da. Adın soyadın de. Şahbazov Əzeyran Hafizoğlu. Şahin, mən xahiş edirəm, bu şəkil efirdə olsun. Bu şəkil efirdə olsun. Sənin başıma dönüb xoş gəldim. Qurban demişəm, bax, bu sənin işçilərbə gətirib burada işləsib paylamaq. Mən də qurban deyirəm ki, buradakı insanlar nəhayət ki, axtardıqlarını tapsınlar. Allah sağ olun. Nəhayət ki. Aha, gözəl ana, can ana, can sənə qurban ana, can. Çox sağ ol, kim axtarırsan. Açmıram da telefonu, mən neyinim, siz çox mən az. ATV-də də gəlmişəm. Alın bu şəkili, bir dəqiqə. Bunun ikisi də sənindir. Bir saniyə, uşaqlar, Fərhad. Fərhad, yardım edin, su verin. Şahin. Arzu, Dövlət və Solmaz üçlüyü. Sən axtarıram. Elə bir şeyin üstünü açdı ki, Çinarə ilə bağlı. Çinarənin yoxa çıxmasında kimin əli var? Həqiqətən mi İran sərhəddində görünən Çinarədir? Dedim, anasını axtarır da, deyə axtarma. Az sonra sən axtarıram da. Axtarır Ayşə, toz elə mi? Mən oğlumu aldırlayıb bazı. Gəlmə, nə olar. Xahiş edirəm, ver mənə.
Mən bizim əməkdaşlardan xahiş edirəm. Fazilin şəklini hər gün istəyirəm. Bu baata gələ bilmir. O boyda rayondan əlləri, ayaqları əsəsə gəlir. Əlləri, ayaqları əsəsə gəlir. Ona görə mən rica edirəm bizim əməkdaşlarımızdan. Bu şəkil efirdə olsun Şahin. Mən səndən artıq dərəcədə xahiş edirəm. Bilirəm, bilirəm. Axtarıram oğlu Fazil Abdullayev. O Tümün şəhərində yoxa çıxıb. Bir kağız var, verim sənə. Nə kağızdır? Mən özüm yazıb məlumat verim sənə. Ver mənə, ver. Verim mi? Ver. Həqiqətdir bu. Aydındır. Aydındır. Şikar dayı, mən sizə bir şey deyim. O bir sirdi, mənə verdiniz. Allah görəndi, biləndi, eşidəndi. Biz bəndələr elə bilirik ki, Allah bizim etdiklərimizi görmür. Amma bəndələrdən gizli ola bilər, məndən gizli ola bilər. Amma Allahdan gizlin heç nə yoxdur. Və hər kəs etdiyi nə varsa onun cəzasını alır gec tez. Hə, keçək Sadiqlə bağlı məsələyə. Sadiqin şəkli gəlsin ekrana. Dünən bir nəfər bizə zəng etmişdi Şahin Orucov Sadiq Namiq oğlu ilə. Onu təkrar Zaur uydu adı səhv eləmirəmsə. Zaur dedi ki, Sadiqi hansı moykada deməli görübdü. Həqiqəti maşın yuyulan, avtomobillərin yuyulduğu, təmizləndiyi yerdə və həqiqətən də Sadiq elə həmən deməli avtomobillərin yuyulduğu yerdə işləyirdi. Qardaşı da burdadır. Gəlsin, gəl bura. Qardaşı yox, dayısının oğlu idi da. Əmsi oğlu, əmsi oğlu. Yaxınlarından niyə gizlənir? Həmən yerdə də deməli mən təşəkkür edirəm. Həmən deməli avtomobil yuyulan, təmizlənən yer ki vardı. Orada bir nəfər işləyirmiş. Onu o saxlayıb öz yanında. Bax insanlara belə yardım edin. Çünki Sadiqin psixoloji problemləri var idi. Sadiqə kömək etmək lazım idi. Sizlər Sadiqə kömək etdiyiniz üçün mən sizə təşəkkür edirəm. Necədir vəziyyət? Niyə gedibdi? Yaxşıdır vəziyyəti. Əvvəla bütün sizin layihənin əməkdaşlarını və sizə təşəkkürümü bildirirəm. Çox sağ olun, tapıldı. Və onunla müsahibə götürdüm, yəni danışdım, söhbət elədim. O özü bildirdi ki, yəni özü işləmək üçün, yəni orada işləyəcək. Yəni indi orada işləyəcək, davam edəcək, yoxsa işləyəcək. Yenə də o dini litseydi, nədir, litseydədir, daha getməyəcək. Daha getməyəcək, doğru elədin. Sadəcə bizdə gəlib 22 qalar. Yaşı var, problemi varsa, psixoloji problemi varsa, xəstəxanalarımız var, dövlətin müəssisələri var, oralara yerləşdirin, oldu mu? Müalicə elətdirmiş. Əsas odur ki, tapdıq. Siz tamaşaçılara təşəkkür edirəm, Zaura təşəkkür edirəm. Bizə baxan insanlara bax, anında xəbər verdilər, biz də elə anındaca orada Sadiqi tapdıq. Şükürlər olsun, ailəsinin də gözü aydın olsun. Çox buyurun. Arzu, Dövlət və Solmaz üçlüyü. Sən axtarıram. Elə bir şeyin üstünü açdı ki, Çinarə ilə bağlı. Çinarənin yoxa çıxmasında kimin əli var? Həqiqətən mi İran sərhəddində görünən Çinarədir? Dedim, anasını axtarır da, deyə axtarmaq. Az sonra sən axtarıram da. Elinarəyə keçək. Elinarə. Dünənləri Elinarə gəldi bizim efirimizə. Dedi ki, mən valideynlərimdən imtina edirəm. Mən xahiş edirəm, bizim Zamiq müəllim arada öz gözəl fikirlərini söyləsə, axsaqqal kimi çox sevinərəm. Elnarə öz valideynlərindən imtina etmək üçün gəlibdir. Xatırlatmamız varmı Şahin?
Təkrar izləyək. Əlbəttə ki, indi bayaq izlədik, bir daha təkrar. Ata-anadan da imtina edilərmi, Elnara? Mən sizə danışmışam, Xoşqədəm xanım, nə üçün? Yox, mən sənə sual verirəm. Edilərmi, edilməzmi? Xeyr, edilməz, amma ki, edilməz. Olar mənə qəbul. Sənin mənə danışdıqların əsas verirmi ki, valideynlə imtina edəsən? Olar mənə göz görə ölmə təhdidi. Yaxşı, indi mənə danışdığını danış, buyur. Amma ucadan danışın, eşidək. Mən 18 yaşım olanda ailə həyatı qurmuşdum. Yoldaşım mamam gələ qoydu ki, gəlb götürəcəm. Hər dəfə problemimiz olanda mamam gildə qalırdım. Amma bu dəfə mamam gildə dedi ki, ondan sənə yoldaş olmaz. Üstünə 10-15 gün keçmədi. Mən 37 yaşlı bir şəxsə zəqsiz gəmilisi ərə verdilər. Aha. Bu iki. Qohumları idi. O insanla mən bir ildir ki, ailə həyatı yaşamıram. Mən... Hər dəfəsində döyür. Niyə döyür səni? Üç dəfə o insan türmə həyatı yaşayıb. Həm ola bilər, həbsxanada yəni, narkotik istifadə eləyən biridir. Hələ biz onu bilmirik ki, o nədir. Bunu sən deyirsən. Allah heç kəsi həbsxanaya salmasın, amma səhvdən, yanlış bir hərəkətdən ora düşən insanlar var. Bu o demək deyil ki, siz hər dəfə ona yarlıq vuracaqsınız ki, bu ora gedib ona görə də belədir. Yox, bu şəkillər nədir? Sən təqdim eləmişsən bizə. Hər dəfəsində mən belə döyür. Oğlan səni belə döyürdü. Mən bıçaqla, lezvayla hədəliyir. Hər dəfə mən qaçıb mamam gələ gedəm. Mamam gələdə ki, qohumdur deyə. Bu həqiqətən o oğlan döyürdü səni. Neçə yaş səndən böyükdür? 16 yaş. 16 yaş səndən böyük. Aman Allah. Mənə mamam gələ saxlayır. Belə sağalandan sonra geri həmən insan gələ göndərirlər ki, adımız var, sanımız var, sən qayıdıb gəlsən, biz bayra çıxa bilmərik. O insanla mənə ailə həyatı yaşamıram. Sadəcə olaraq mənə qul kimi istifadə edirlər. Qul kimi? Kim istifadə edir? Qaynana, qaynana. Nə inir? Qul kimi nədir? Yediyin qabı yuyursan, yığışdı, evi sürürsən. Elnarə, o fikrində qalırsan mı ki, valideynlərindən imtina etməlisin? Mənə həm valideynlərimdən, həm də ki, uşaqsızdan. Biraz hündürdən danış ki, sənicə insanlar eşitsin. Biraz səs rejissorumuzda xahiş edirəm. Buyur. Həm valideynlərindən danış qızım. Bəli, həm də ki, o şəxsdən ki, mənə narahat edirəm. O şəxs deyəndə sən həyat yoldaşından danışırsan da, o şəxs deyil, o sənin keçmiş də olsa həyat yoldaşındır, ondan imtina edirsən. Yaxşı, həyat yoldaşını başa düşdük, səni bax bu vəziyyətə salıbdır. O sənə qarşı bu işgəncələri, bu zülümü veribdir və heç kimsənin ixtiyarı yoxdur ki, bir gənc qadını bu vəziyyətə salsın. Amma ata-ananın günahı nədir? Onlar mənə hədə qorx gəlir ki, sən gəyib yenə də o evdə yaşamalısın. Onlar səni məcbur edir ki, sən gedib orada yaşamalısın. Hər dəfə döyülüb gedirəm, sağalandan sonra geri göndərir ki, biz məhliyə çıxa bilməri, yadımız var, sən o evdə yaşamalısın. Elnarə, bütün danışdıqların həqiqətdir mi? Bəli. Dedim, ayrıldın, onda utanmadılar. İndi ikinci dəfə getdiyin insandan utanırlar ki, siz ondan ayrılsanız belə. Yəni deyir, bu ikinci dəfədir də. Mən ayrıldım, gəldim, üstünə heç 10 gün keçmədi ki. Zorla mı verdilər sizi? Məcburən. Birinci dəfə özün getmişdin, ya valideynlərin getmişdin? Birinci dəfə özüm getmişdim. Özün gedib, bəli. Özün getmişdin, valideynlərini saymamışdın. Valideynlərin sənə imtina eləmişdi. Sualım, bir dəqiqə xahiş edirəm. Özün valideynlərini saymadın, çıxdın, getdin ərə. Onda valideynlərin səndən imtina elədi. Axı, qız böyütmüşdülər, boya başa çatmışdılar. Onların, necə deyim... Arzuları var idi, xəyalları var idi. Sən evdən gəlin paltarı geyinib çıxmalıydın. Nə oldu bə? Onlar sənə, o vaxt onlar səndən imtina eləmədilər. İndi sən niyə onlardan imtina eləməzsin? Bir də xeyir duanı verən əlbəttə ki, valideyndir. Yəni, əgər sən bu valideyni və doğrudan da bu münasibət göstərirsənsə, mənə elə gəlir ki, sən xoş günü də görə bilməzsən. İmtina edin, nə eləmək istəyirsən? Məni başqa məsələ maraqlandırır. İmtina edin, nə eləmək istəyirsən? Səndən bu istifadə eləmək olar. İmini, bas səndən. Mən başqa adamlardan demirəm. Səndən onlar imtina eləmək. Sən elə qızı oxşayırsan, səndən qul kimi imtina edin. İstifadə eləsinlər.
Yəni, bəzi tamaşaçılar deyir ki, deməli, biz insanların üstünə gedirik və deyirlər ki, Şəfiqə yağbal içində yaşayır və ona görə oğlu var, o da yağbal içində yaşayır, o başqasının dərdini bilməz. Mənim əzizlərim, o yaşadığım o pis günləri sizə arzu eləmirəm. Heç düşmənimə də arzu eləmirəm. İndi deyir ki, mən deyirlər, amma indi mən sual verirəm. Elə onu yazana, deyənlərə sual verirəm. Bu qız gəlib, Zamiq mənim, deyir ki, mən valideynimdən imtina edirəm. Əl çalsın tamaşaçılar, ekspertlər. Hara əl çalırsınız? Hara, imtina edir. Bir düşünün də. Onlar da desin ki, yəni burada sizlər də deyəcəksiniz ki, əla eləmsən, valideynindən imtina eləmək lazımdır. Biz buna təbii, mən demirəm ki, biz öldürək, asaq kəsək. Mən demirəm ki, bu döyülən qız həmən oğlanın evinə qayıtsın. Əsla. Çünki sabah o qızın yerində mən ola bilərəm, mən də o vəziyyətdə döyülə bilərəm. Onda siz mənə də eyni münasibəti bəsləyəcəksiniz. Amma valideyindən imtina etmək nə deməkdir? Səni dünyaya gətirən, 9 ay bətnində saxlayan, səni böyüdən boya başa çatdıran və üzün dağ eləmədin, üzün ağ olsun. 18 yaşında qoşulub qaçdın. Necə imtina? Var ki, ata-anasının üzün görmür, amma gəlir axtarır. Qarşı tərəfin fikrini də alaydı. Orada Şəfiqə xanım çox doğru qeyd elədi. O özü döyülməyə razılıq verən bir qız da deyil. Ona görə qarşı tərəfi öyrənməyəm. Elnarə, danış da. Bax, bunlar sənin üçün deyirlər. Bu qədər söz sənin üçün deyirəm. Sözün varmı bunun qarşısında deməyə? Heç kimin qarşısında əyilməyən, heç kimin qarşısında qürurunu sındırmayan. Bax, elə qızdır o qız. O qız elə-belə qız deyil. Orada ikinci dəfə ailə qurmaq da ailə məcburiyyətdən onu ələ verir. Bəli, Elnarənin anası burdadır. Gəlin, efirə çıxmaq istəmir. Reyhan xanım efirə çıxmaq istəmir. Buyurun, yaxın gəl, qorxma, kamera yoxdur. Bəli, buyur, qızım buradadır. Niyə onu? Niyə çıxırsan bayraq? Geri gətirin, qızı geri gətirin. Hara getdin? Buraxmayın. Bir dəqiqə. Sən bu qızı niyə bu vəziyyətə qoymuşsan? Yaxın gəl, xanım. Yaxın gəl. Qız gedirdi yoldaşı. Gəldi mi? Arada bir... Geri gətirin onu. Geri gətirin studiyaya. Səndən xahiş edirəm, reklam arası bəri çıxaq. Yox, reklam arası mən çıxmayacam bura. Gəlmirsən, sənə sual verirəm. Ana, qızın o şəkildə döyülüb, qızın o şəkildə işgəncələrə məruz qalıbdır. Evində bir tikə çörəyin yoxdurmu ki, qızına verəsən ki, onu göndərirsən? Çinarənin taleyi sizə bəs etmirmi? Xoşqədəm xanım, o acıq eləyib gəlirdi. Deyirdi, yoldaşım məni döyür, gün vermir. Acıq eləyib gəlirdi. Yoldaşı gəlində yoldaşının yanına düşüb, geri qayıdıb gedirdi. Doğrudurmu? Doğrudurmu, Elnarə? Biraz hündürdən danışın da. Siz məni o gün gəlib öldürürdünüz az qala. Səsiniz bütün mühafizə ancaq sizlə məşğul idi. Niyə hündürdən danışmırsınız? Mən gəlib döyürdüm. Siz mənə söhbət elədiniz. Qışqırtınız, bağırtınız, hər tərəfi götürmüşdü da xanım. Bu yadınızdan çıxır. Çöldə siz dünyanı dağıdırdınız, mən geri gətirdim sizi bura. Efirə yox, arxada. Mən BBC-yəm. Xeyr, siz əsəbləşin. Xahiş edirəm, tamaşaçılardan üzr istəyirəm. Buyur da, danışın. Mən çöldə səni görməmişəm. Sizi mən dəvət elədim qrim otağına. Bəli, qrim otağına niyə dəvət elədim səni? Sən çöldə qışqırtın aləmi götürmüşdü. Mənim qızımı verin mənə, mənim qızım efirə çıxmasın. Bu sən deyildinmi? Yəni, sən deyildim, efirə çıxartma. Tamam, indi mən deyirəm ki, həmən səsli qadınsınız. Danışın, tamaşaçı işitsin sizi. Elnarə, doğrudur mu? Elnarədən soruş. Anası, anan deyir ki, gəlirdi ev acıq eləyib, sonra da həyat yoldaşı gələn kimi qoşulub onun yanına gedirdi. Niyə? Xeyr, mənim atam məcbur verirdi ona. Atam məcbur eləyirdi. Axırıncı dəfə də ki, mən hazırlaşdım, mən axırıncı dəfə yenə döyülmüşdüm. Atam gəldi ki, sənə aparıram. Nədir, nədir, onları bir putul qaraq qoyub deyə, mən bir putul qaraqa dəyişdi. Nə dedi? Mən başa düşmədim. Bir... O da vicdansız alma. Bax, bu da qızın axirəti. Gözünüzü intihar edir. Gəlin, mən elə valideyim, səsə valideyim mənə. Buraya gəlir. Yüz diye. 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 Yüz diye.
Yaxşı, bir dəqiqə. Xanım. Ondan sənin sözü yaraban almaz. Yox, hələ. Soruşdayla axırıncı kəri. Yoldaşın gəlir sənin mənim evimdən. Mən gəlir, evlərini axarın. Fantazi evdə idi, yoxsa mənə bir kəri. Xanım, xanım, xayiş edirəm. Mən bir dəqiqə studiyada sakitlik olsun. Nə olar, yalvarıram, o çöldəki səsini çıxart. Eşitsin tamaşaçı səni. Hündürdən danış. Qızım acıq eləyib bizə gələndi. Mənim evimə gələndi, qayıdıb gələndi. Qayıdıb gələndi. Atası evdə yox idi. Yoldaşı gəldi, dedi Elnarə, geyin gedək. Mənə bir kəlmə... Yaxın gəlir, qolum qırıldı. Mənə bir kəlmə demədi ki, ay ana, mən gedirəm. Atası evdə yox idi. Atasına yalanla niyə deyir ki, mən atam döydü ya, qovdu. Atası evdə yox idi. Yoldaşının yanına özü düşdü, getdi. Ona görə mən dillənə bilmirəm ki, sabah ananda deyəcək ki, mən gedirdim, sən qoymadın, ay ana. Mən ona görə dillənə bilmirəm, Xoşqədəm xanım. Yaxşı, bu birinci dəfə düzdür, mən onu qəbul etmirəm. Qız uşaqları o yaşda ailə qurmasının tərəfdarı deyiləm. Çox da ki, 18 yaşındadır. Təhsil almalıdır, oxumalıdır, ayaq üstə durmağı bacarmalıdır, ailənin nə olduğunu dərk edib getməlidir. Amma bir səhvdir, getmişdi. Geri qayıtdı, gəldi 10 gün sonra. 10 gün nə sonra, oldu? 10 gün sonra o evlənməyib. Hə. Birinci ailəsini quranda qaçdı getdi. Dedim, valla ondan sənə ər olan deyil, ona getmə. Dedi, gedəcəm. Getdi, qoşuldu getdi. Oğlan apardı, evini aparmadı. Kvartirant saxlayırdı küçələrdə. Kvartirant Xəzəyka evdən çıxardırdı, oğlan anasının evinə gedirdi. Bu da küçələrdə qalırdı. Dedim, valla... Niyə, oğlanın anası narazı idi evliliklərinə? Oğlanın anası da narazı idi, biz də narazı idi. Bəlkə başqa ailəsi var imiş oğlanın? Yox. Yox idi ailəsi. Biraz yaxın durun, xahiş edirəm sizdən. Ailəsi yox idi, Xoşqədəm xanım. Biz dedik, getmə ona. Mənim evimin bir qızı. Mən də deyirdim, qızım, oxu, imtihan da getdi, verdi. Verdi, gəldi, oxuyacı idi. Oğlana qoşuldu, qaçdı bizdən icazəsiz. Ondan sonra oğlan evini aparmadı, anası evinə qoymadı. Neçə aydı indi bu qız sənin evində yoxdur? Neçə aydı qaçıb evdən? Evdən, yoldaşının evindən qaçıb evə gəlməyib. Neçə aydı? Ayın ikisi gedib. Mayın ikisi. Mayın ikisi giydim. Mayın ikisindən evdə qalmır. Heç evdə maraqlanırsan ki, qızın harada qalır? Telefonuna zəng elədim. Telefonuna zəng elədim, Xoşqədəm xanım. Mən anayım. Telefonuna zəng elədim, qızım, haradasın? Qardaşın telefonuna mesaj açdı, xanıma deyinəm, mənə zəng eləsin. Zəng elədim, qızım, haradasın? Dedim, mən onların evindən çıxmışam, biləsin. Dedim, ha, qızım, çıxmısan, evə gəl. Evdə sənin pis söz deyən yoxdur. Gəl, bir dəqiqə deyən. O şəkilləri görmüsən? Yox. Gəl biraz göstərməyim bu. Şəkilləri televizorda gördüm. Hə, monitor var da burada, hə. Burada gördün də? Dünən gördüm. Dünən Elnarə sən bu şəkillə, bu vəziyyətdə ana evinə gedir. Vəziyyətdə mamam gündəydim. O onların evində çəkmisən də bunları. Sənin evində çəkilibdir. Sən görməmişdin qızın o vəziyyətdədir. Mənə şəkil göstərməyib. O vəziyyətdə mənə şəkil yaxşı, göstərməyib. Yaxşı, sənin qızın o vəziyyətdə. Sən hər dəfə niyə gedib polisə, hüquq mühafizə orqanlarına qızını aparıb o, belə deyək də, o nə deyimi ifadə edə bilmirəm fikrimi. O oğlandan niyə şikayət vermədin? Niyə sənin qızının gözü kör ola bilərdi, şikəst ola bilərdi, yəni beyninə qan sıza bilərdi, zərbələrin gücünə bax ki, o gözlərə bax, üzünə bax bunu. Bir anasan. Döyülərək qapına gəlirdi. Niyə polisə getmədin? Niyə şikayət etmədin? Qapıma gəlirdi. Birinci ailəsində evimə gətirdim deyək. Deyir, mənim ailəmi sən dağıtdın, ay ana. Küçədə qalırdı. Kvartirant Xəzəyka eşiyə çıxardırdı, küçədə qalırdı. Deyirdim, ay qızım, evimə gəl, ondan sən ər olan deyil. Sonra deyirdi ki, mənim evimi sən yıxdın. Yaxşı, indi polisə də gedəndi. Səndən imtina eləyir, xəbərin var mı? Ona sözüm var, ay Xoşqədəm. Görün, mən onu zorla göndərmişəm. O, axırıncı kərədə evinə gedəndir. Qızın səndən imtina edir. Niyə efirə çıxmırsan? Çıx. Niyə? Çıx, səni görsün hamı. Niyə sənin qızın çıxıbdır? Sən nədən utanırsan artıq? Aba, sən kimsən? Kimsən orada cəmaatı qatmışsan bir-birinə? Sən nə bilirsən ki, nə var? İndidən başlamışsan belə. Otur yerində. We'll be right back.
Efirə çıxmırsınız. Bir dəqiqə. Xanım, buyurun efirə də. Qızını tanıyır hamı. Qohum əqraba sənin qızını tanıyır. Qonşular da tanıyır. Burada gizlənməyin nə aidiyyatı var ki? Sən Çinarənin taleyini bilirsən. Eyni hadisədir. Baxın, Çinarə də döyülürmüş, söylürmüş, alqanlar içərisində bacı evinə qaçırmış, ana evinə qaçırmış, təkrar məcbur olub Nicatın yanına qaçırmış. Siz nə dedi? Birinci ərindən də qaçırdı, gəlirdi anasının yanına. Birinci ərindən niyə qaçırdı? Sonra əri gəlirdi, aparırdı. Yenə qaçırdı, yenə gəlib aparırdı. Qızım səndən imtina eləyir. Ana, çıx. Nəyə görə? Çıx qızının yanına. Çıx. Yo, ondan heç nə soruşmuram. Gəlin, gəl, gəl, gəl. Gəlin, gəl, get qızının yanında otur. Qızına dəstək ver. Qızına sahib çıx. Niyə efirə çıxmısan? Hamı tamaşaçı da görmək istəyir. Hamı sizi görmək istəyir. Hamı görmək istəyir. Haydi, gəlin. Gəlin efirə. O fikrin deyə bilər, tamaşaçıdır. Siz burada ona qışqırmayın. Gəlin studiyaya, qızın imtina edir. Gəl qızına sarıl. Gəl qızının indi görmüsən o şəkildə. Arzu, Dövlət və Solmaz üçlüyü. Sən axtarıram. Elə bir şeyin üstünü açdı ki, Çinarə ilə bağlı. Çinarənin yoxa çıxmasında kimin əli var? Həqiqətən mi İran sərhəddində görünən Çinarədir? Dedi, o anasını axtarır da. Deyə axtarmaq. Az sonra sən axtarıram da. Şəfqə xam, qadınla siz çıxdınız çöldə danışdınız. Nə dedi qadın? Qadına dedim ki, gəl içəri. İndi bilmirəm, gələcək ya gəlməyəcək. Siz deyin ki, gəlsin içəri. Yalnız dediniz, gəl içəri. Məncə siz məlumatlar da öyrəndiniz. Xeyr, mən özüm elə məlumatı eşitdim də burada. Yo, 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 başqa şeylər də öyrəndiniz, onu danışın. Çünki, ay Şəfqə xan, mən bilirəm, axı, deyin də. Nə, çünki ola bilər ki, mənə demədiyini bəlkə sizə deyib. Yo, məsələ ondadır ki, o deyir ki, biz də onu məcbur eləməmişik o kişinin yanına qayıt. Özü deyir ki, onun atası çox sakit insandır, kəş atası da gələrdi. Buyurun. Xanım, siz mənə Solmaz xanımı xatırlatdınız indi. Nəyisən o qızın? Sən nə? Gəl çıx. Gəl çıx, yaxşı, onun ürəyi ağrıyır, buyur gəl. Hə, bibisisən gəl. Ürəyin, ürək getməyə vurdu, anasının ürəyi getdi. Hə, ürəyi getdi, amma narahat olmayın. Valla, Solmaz xanımı mənə xatırlatdı. Xanım Solmaz xanımı xatırlatdı. Nicat burada qalsın deyəndə ki, ürəyə getdi. İndi küsəcək məndən Solmaz xanım, küsün. Deməli, ürəyə getdi. İndi sənin anana Şəfiqə xanım deyib çıx ora. Çıx. Qadın ürəyə getdi, yıxıldı. Gəlin də xanım, niyə gəlmirsiniz? Gəlir. Gəlin də. Gəl. Gəl, ürəyin ağrımır, gəl. Yaxşısan, yaxşısan. Göstərmə üzün, Şahin. Çıxma, hara gedirsən, qızım, hara gedirsən? Anandı sonuçta. Belə evlad olmaz. Belə ədada evlad olmaz. O qadın saxlayıb onu. Nə günahı var, nədir, nə valideyn günahı olmur vabşi. Bax, Elnarə, sən mənim yanımdasan. Sən mənim yanımdasan. Mən kömək eləməyə çalışıram. Amma sənin ən sənə gözəl dəstək verən sənin anan olacaqdır. Qıza anasından yaxın heç kəs ola bilməz. Onu saxlayan... Səni qarnında 9 ay gəzdirəndə, sən yıxılanda of deyəndə anan deyildi. İndi kişi çıxdı səni döydü, ana lazım deyil sənə. Mən hər dəfə mama problemi danışırdım ki, o evi necə bir evdir. Amma yenə də mən ora göndərirlər, olar. Yaxşı, tutaq. Bu problemin həlli bundan ölçülmür. Mən düşünürəm ki,
valideyn övlad münasibəti düzəltmək lazımdır. Xüsusən bugünkü gündə biz nə qədər də danışırıq. Canım, milli mənəvi dəyərlər qorunmalıdır. Bax, bax, bax. Sən anadan imtina etməklə problemlərini həll edəcəksənmi? Sual verirəm sənə. İmtina edək, anadan imtina edirik, çıxsın. Mən o qadını dəstəkləmirəm. Mən Elnarənin yanındayam. Döyülüb, söylüb, şəkil, fakt, hər şey ortadadır. Ana qızına sahib çıxmalıydı. Hələ biz bilmirik ki, qız özü gedib onunla nərdə. Şəfiqə xanım, nə olursa olsun. Hər dəfə qız özü o kişiyle gedir. Bilirsiniz nə, siz də, mən də. Faktla çalışan insanlar. Bir gəlin faktla danışaq. Mən faktla danışıram. Faktla. Şəkili göstərin. Yox, faktla şəkili danışıram. Göstərə bilərik. O özü öz başına gedə bilər. A, necə yəni? O qız öz özünə gedir. Xəsarət yetirir. Getməsin. Elə kişinin xəsarət yetirib özünə. Xeyr, onu demək istəmirəm. Ana ata qoymayıb onu o kişinin yanına getməyə. Özü gedib. Atam məcbur eləyirdi. Özüm getməmişəm. Birinci əlimlə də qaçıb gəlirdin. Bu ikincidir, ikincini də belə eləyirdi. Mən birinci əlimlə dalaşıb acıq eləyib gəlmirdim. Mən ikinci həyat yoldaşını studiyaya dəvət edirəm. Hətta telefon xəttinə bağlansın. Qoy gəlsin, gəlsin. Onun fikirlərini də bilmək istəyirəm. Bu qızı hansı əsasla sən bu vəziyyətə qoymusan? Səbəb nədir ki, sən bir qadını özündən neçə yaş balacadır? 16 yaşımın. 16 yaş, 16 yaş balaca bir qızı nətər verdin o kişiyə? Nə olmuşdu? Əlində qalmışdı qız. Mənim qohumum deyə, mən məcbur evə qaçanda özü gedib, ikinci evliyində də özü gedib. Mikrofonu götür. Özün mü getmisən? Özüm getməmişəm, onların qohumudur. Gəl bura, xala gəlmişdi, iki günün içində özlər mən verdilər. Maşına mindirdilər, göndərdilər məni. Xahiş edirəm, bağlayın. Bağlayın, Şahin. Otur, get otur orada Ruhəngizin yanında. Ya burada ananın yanında otur. Belə uşağa yalvarmayın, ey Mən ana sizə inanmıram Şəfiqə xanımdan fərqli olaraq. Mən ana atıya inanıram. Ata ananı heç Şəfiqə kim yerə dura bilməz. Şəfiqə xanım, bu bir dəqiqə. Heç bir qız belə əda eləyə bilməz. Şəfiqə xanım, imtina eləməklə mən razı deyiləm. Bu başqa şeydir. Mən deyirəm ki, qızlarınıza sahib çıxın. Çinarənin həyatı yaşanmasın. Çinarədən fərqli olaraq arzu elə Çinarə də bu vəziyyətdəydi. Bu vəziyyətdəydi. Razı deyiləm sizlə Şəfiqə xanım. Mən razı deyiləm. Mən də razı deyiləm. Bəli. Mən düşünürəm Elnaranın da problemləri az deyil. Ola bilər, baxın, yeniyetməlikdə bu problemlər olur. Onun evdən qaçma səbəbi də münasibətin yaxşı olmaması. Anadan imtina etməyin əleyhinəyəm. Heç birimizə haqq vermir ki, anamız bizə biz anadan imtina edək. Biz anadan imtina edə bilmərik. Ana bizim anamızdır. 9 ay bətnində saxlayır. Əlbəttə. Ən az ona görə anadan imtina etmək. Amma mən anamdan imtina etmirəm deyib gəlmişəm anamın üstünə. Ana, məni döyürlər, söyürlər, mənə işgəncə verirlər, məni bu hala salırlar. Ana da qayıt sən ora. Belə ailə mi saxlayırsınız? Sənin evində çəkilib. Sənin evində çəkilib, xanım. Sənin evində çəkilib. Çəkilib, nəysə. Şahin, bağlantı yaradaq, Tural. Bir mən öncə o bağlantı yaranana qədər mən istəyirəm Tural doktora təşəkkürümü bildirəm. Bir saniyə xanım. Xanım bir saniyə kürəkəniniz bağlanana qədər mən istəyirəm bizim bir xəstəmiz vardı 17 yaşlı. Burdadımı? Gəlibdimi? Öncə süjeti izləyək. Mən Tural doktora təşəkkür edəcəm. Minnətdaram ki, Medeyra Xəstəmizin 17 yaşı var. Bizə burnundan nəfəs ala bilməmə şikayətlə müraciət etdi. Gecələr ağız açıq yatdığını, xoruldadığını valideynləri bildirdilər. Allergik rinit simptomları yoxdur. Boğazın tez-tez ağrıdığını və eyni zamanda boğazı ağrıdığını, dizlərinin də ağrıdığını bizə bildirdi. Xəstəmizin müayinə etdi. Müayinə etdiyimizdə xəstənin burun çəpərində ciddi bir əyriliyin olduğunu gördük. Boğazına baxdığımızda xroniki tonzillit diaqnozunu qoydu və xroniki tonzillit və çəpər əyriliyi diaqnozu ilə xəstəmizə inşallah əməliyyat etməyi planlaşdırırıq. Tural doktora təşəkkür edirəm. Gəl bura qızım. Gəl bura.
Əməliyyat elədiniz. Allah sizdən razı olsun. Minnətdaram. Pulsuz, təmənnasız. Mikrofonu da götür, qızım. Mikrofonu da götür. Necə hiss edirsən özünü? Yaxşı, birinci siz almayıram. Və sizə çox minnətdarımı bildirəm ki, yəni mən bu şeydən biraz həyəcanlıyam. Ay, həşi, narahat olma danışın. Yəni, mən əziyyət çəkirdim yatanda. Tural doktora çox təşəkkürümü bildirəm ki, yəni kömək elədi, əməliyyat olundum. Yəni, sizə çox minnətdarımı çox bildirəm. Çox sağ ol. Tural bəy, sizə minnətdarım. Həyəcanlıdır xanım. Halal olsun sizə. Allah sizi bu oruçluq ayında etdiyiniz, bu Ramazan ayında, bu müqəddəs ayda etdiyiniz bütün yaxşılıqları, bütün həkimlərimizə deyirəm, Rəbbim sizin qarşınıza çıxartsın. Pulsuz, təmənnasız, get otur qızım, mikrofonu ora ver. Bu arada qeyd edeyim ki, Şahin, mənə Rəşad doktorun telefonunu xatırladın. Bizim kardiologumuz Rəşad doktor 4-cü gün qəbul edəcəkdir. Pulsuz, təmənnasız, deməli, sizin qəbulunuzu keçirəcəkdir. Bəzi insanlara da Ramazan ayı boyunca kömək edəcək. Ona görə əlaqə nömrəsi verirəm ki, qeydiyyatdan keçəsiniz. Nömrəni deyin, Şahin, 050 444 75 75. Təkrar edirəm. 050 444 75 75. Ürəkdən, ürək xəstəliyindən əziyyət çəkən hər kəs elə bax bu dəqiqə zəng eləsinlər, qeydiyyatdan keçsinlər. Birinci günü, hə, Şahin elə deyirmişdi. Hə, birinci gün saat 4-də Rəşad bəyin yanında olun ki, yardım edəcəyik. O cümlədən çox, yəni bizim yardımlarımız olacaqdır. Çox belə Ramazan ayı boyunca artıq 30 imkansız ailəyə yardımı hazırlayırıq. Gələn həftə o yardımı verəcəyik. Amma mən bir nəfərə də xəbər vermək istəyirəm. Xatırlayırsınız Məhlüqəni? Gəl bura Məhlüqə. Gəl, xatırlayırsınız da onu. Neçə il idi ki, qardaşını görmürdü. Şahin, bəlkə o xatırlatmanı verəsən? Nəbi var, Məxluqə Yunus qızı. Axtarıram qardaşım Rafaili. Elə bir o elektrik bacarırdı, televizorda düzəldirdi. Sonra Piva Zavoda işə girdi. Orada bir qadınla tanış oldu, ermənin qadını idi. Hal-əhval tutublar, nə bilim, bir il zad, iki il işləyəndən sonra hərə bir dərdini danışırmış. Bu da dərdini söyləyib ki, istəyirəm əskərdə olduğum yerə gedeyim, yəni qazanca görə. O qadın da dedi ki, əgər getmək istəyirsənsə də narahat olma da, mən adresi verim qızımın. Qızımın yoldaşı mayordur, o səni orada qarşılayacaq, sağa kömək eləyəcəkdir. Atam biletin zadını aldı, yola saldı, getdi. 5-6 il bizi məktublaşdıq. O vaxtı məktubla bir dənə malbunu göndərdi bu şəkli. Elə o vaxtda bu şəkli saxlayıram. Otuz bir ildir. Sən yolunu gözləyirəm, ailə faiz, sağ canım qurban olsun. Bilirəm, ailəm var. Ailəni də qəbul edirəm, hər tərəfini qəbul edirəm. Qeybi səni görüb, səni səsini işidim. O mənə təsk edirlər. Heç cürə dözə bilmirəm. Məhlugə xanım. 31 ildən sonra əməkdaşlarımız getdilər ora. ...1988-ci ildə Latviya Respublikasının Novgorod vilayətinə gəldim. İşə düzəldim. Təhsilimi davam elətdirdim. Bu işdə məni bu şəhərə dəvət eləyən şəxs ilk əvvəllər köməkliyə edirdi. Lakin sonradan məlum səbəblərdən vəziyyət tam dəyişdi. Novgorod şəhərində yaşayanda tez-tez ailəmlə əlaqə saxlayırdım. Bir müddət sonra polis şöbəsində işə düzəldim. Bir neçə ildən sonra danışmaq istəmədiyim səbəbdən öz ərzəmi yazıb işdən çıxdım. Yaşadığım şəhəri tərk eləyib Liepoya şəhərinə gəldim. Vəziyyət elə gətirmişdi ki, həyatımı yenidən qurmalıydım. Moskvada yaşayan qardaşım Fuada zəng eləyib, hər şeyi olduğu kimi danışdım. Ona yeni ünvanımı və telefon nömrəmi dedim. O zamanlar Fuad Moskvada Abbas adlı bir şəxslə kirayədə qalırdı. Yaşadığımız ünvana məktub yazdım, geri qayıtdı. Zəng elədim, cavab verən olmadı. Bir müddət doğmalarından xəbər çıxmadığını görüb, Moskvada yaşayan qardaşım Fuada zəng elədim. Dəstəyi Abbas götürdü.
Fuad'ı soruşanda hiçbir söz demeden desteği astı. Sonradan ne kadar çalışsam da onlarla telefon əlaqəsi saxlayabilmədim. Elə başa düşdüm ki, heç bir yaxınım artıq məni istəmir. Bu hadisədən sonra... Deməli, düz 31 ildən sonra qardaşını tapdıq və bugün Məhlugə xanıma xəbərim var. Amma mən az sonraları çox sevdiyim üçün... Yox, Şəfqə xanım, yox. Mən sponsorlarımız haqqında, məlumatı verməliyəm. Ona görə incimeyin. Siz ikinci hissədə sözlərinizi deyərsiniz. Əsəbləşməyin, xahiş edirəm. Mən sponsorlar haqqında məlumatları verim. Sonra əsəbləşin. Baş sponsorumuz Medeira Hospitalıdır. Bütün şöbələr Medeira Hospitalında fəaliyyət göstərir. Qeyd edim ki, diş problemləriniz varsa Medeira Hospitalına gedəcəksiniz. Çünki çox gözəl bir şöbə var və orada gözəl həkim çalışır. O cümlədən plastik estetik əməliyyatlar istəyənlər bilsinlər ki, Türkiyənin məşhur plastik estetik cərrahı Ali Rıza Ercöcen Medeira Hospitalında olacaqdır. Bizim qulaq, burun, boğaz, baş, boyun cərrahımız uzman, Türkiyədə təhsil alan və dəyərli peşəkar həkimimiz Medeira Hospitalındadır. Onun yanına gedə bilərlər, gözəllər gözəli, dietoloqumuz. Nə qədər insanlar sizdən mənə yazırlar, Şəfa xanım, sizə minnətdarlıq eləyirlər. Neçə-neçə insanları zəiflətmişsiniz. Samirə xanım neçə kilo veribdi? 12 kilo. 12 kilo Samirə Yusif qızı məhz Şəfa xanımın köməyi sayəsində zəifləyibdi. Şəfa Yadigarova 051-819-99-99 əlaqə nömrəsidir. Zəng eləyin sizdə. Digər bir sponsorumuz, deməli, Dulce Gold-dur. Tam təbii tərkibli sarı kök. Hər kəs istifadə etsin. Mən bunu hər dəfə vurğuluyuram. Hər dəfə altın cızaraq söylüyürəm. Özümün istifadə etdiyim. Bir ildə artıq istifadə edirəm. Nə yaxşı ki, istifadə edirəm. Tərkibində 750 mg 100% təbii sarı kök ekstraktı olan Dulce Gold qanda xolesterin aşağı salır, ürək damar xəstəliklərinin qarşısını alır, oynaqlardakı artrit aradan qaldırır, qanın şəkər balansını normaya salır, immuniteti gücləndirir. Ən əsası, xərçəngə qarşı ən effektiv vasitə. Evdən zəng gəlirsiniz 012-929-a birbaşa evinizə gətirirlər. Digər bir sponsorumuz Merinos Mebeldir. Türkiyənin ən məşhur mebel brendi Azərbaycandadır. 1+1 kampaniyası davam edir. Bir yataq dəstəlana bir qonaq dəstə hədiyə edilir. Qonaq dəstənin çeşidi də 30-30-a yaxın qonaq dəstin var. Gedirsiniz ora, bir yataq dəstə alırsınız, bir də qonaq dəstə. Əvvəl Babək Prospekti 64-də idi, əsas düzdür, yenə də oradadır. Amma yeni ünvanlar da var. Xırdalan şəhəri, Riyad Ticarət Mərkəzi, Nərmanov rayonu, Əhməd Rəcəbli 29. Digər bir sponsorumuz canım, gözüm, Günel Ticarət Mərkəzdir. Ailəvi bir mərkəzdir. Evinizdən çıxırsınız, uşaqlarla gedirsiniz. Həm Neapol dairəsinin yanında, Mərdəkan qəsəbəsində, Hövsan qəsəbəsində, Binə Ticarət Mərkəzində, Həzi Aslanovda, həm Türkiyənin ən keyfiyyətli geyimləri, ucuz və keyfiyyətli. Məişət avadanlıqlar, mətbəx avadanlıqlar, qiymətlər ucuz, hələ Ramazan ayında da xüsusi bir ucuzluq var. Gedirsiniz ora, Sənaq Daramın adını verirsiniz, biraz da ucuz olur. Digər bir sponsorumuz Bəxtiyar Hüseynovun rəhbərliyi etdiyi Androloji Mərkəzdir. 70% sonsuzluq kişilərlə bağlıdır. Əgər ailədə sonsuzluq varsa, birinci növbədə androloqun yanına getməlidir kişi və təbii ki, Türkiyədə təhsil alan, Türkiyədə böyük xəstəxanalarda çalışan uzman, hər dəfə vurğuluyuram, hər kəs uzman adını ala bilməz. Bəxtiyar Hüseynovun yanına gedəcəksiniz. Orada deməli, təkcə böyüklər yox, eyni zamanda uşaqlarınızı da balaca vaxtdan androloqun yanına aparın ki, gələcəkdə elə fəsadlarla yüz-üzə qalmasınlar. Həm androloji, həm uroloji problemlərinizlə bağlı tək müraciət edəcəyiniz uroloq, androloq Bəxtiyar Hüseynovdur. 055-694-4050 əlaqə nömrəsi. Digər bir sponsorumuz Darinkadır. Dadlı, ləzzətli, keyfiyyətli Azərbaycanın öz məhsulu. Süfrələrinizin bəzəyi olsun. Darinka vafliləri, şokoladları, konfetləri bütün marketlərdə var. Narın Uşaq Psixologiya Mərkəzidir. Digər bir sponsorumuz Azərbaycanın Akademiya kimi Psixologiya Mərkəzində. Əgər uşağınızın autizm olub-olmamasını yoxlamaq istəyirsinizsə, o zaman diqqətlə qulaq asın. Özünə qapanma, göz kontaktı qurmamaq, ünsiyyətdən qaçmaq, adını çağırdıqda reaksiya verməmək, nitqdə gerilik, fırlanan, dönən əşyalara uzun müddət baxmağa meyl varsa, dərhal
Narınçıq Psixologiya Mərkəzinə gedin, çünki mütləq autizm testindən keçməlidir. Gənclikdə, Gəncədə 9-cu mikrorayonda Xalqlar Dostluğunda deməli şöbələri var. Digər bir sponsorumuz Ayten Səfərovanın rəhbərliyi etdiyi Sonsuzluq Mərkəzidir. Bu günə qədər yüzlərlə ana məhz Ayten xanımın sayəsində ana oldu. Çünki 20 il, 25 il, 17 il və harda təhsil alıb Türkiyədə, harada çalışıb, Türkiyədə uzmandır, uzman və Azərbaycanın bir nömrəli mama ginekoloqudur. Təkcə sonsuzluqla bağlı yox, eyni zamanda siz ginekoloji problemlərinizlə də bağlı Ayten xanıma müraciət edə bilərsiniz. Digər bir sponsorumuz Butam çaylarıdır. Dadlı, ləzzətli, keyfiyyətli Azərbaycanın öz məhsullarıdır. Butam çay çeşidləri arasında Naxçıvan buketi çayı özünə məxsus faydalılığı ilə fərqlənir. Hər səhər yuxudan oyanandan sonra tərkibi zəngin bitki qarışığından ibarət olan Naxçıvan buketi çayını içdiyiniz zaman günə yüksək əhval-ruhiyyə ilə başlayacaqsınız. Çayın tərkibində Naxçıvan nanəsinin adını xüsusilə qeyd edirəm. Belə ki, Naxçıvan nanəsi insanda həzm prosesini asanlaşdırır, qan dövranını yaxşılaşdırır, nəfəsi təravətləndirir. Bu tam çayların bugünkü geyimimə görə də maşallah bu ex-lady məxsusdur. Bu göynəyim koftam, daha doğrusu şalvar məxsusdur. Podiuma, buzovnada yerləşir. Öpürəm ruhəngi Gəncə xanımı çox təşəkkür edirəm. Həm də X-Lady-ə Neftçilər metrosunun yaxınlığında yerləşir. Ayaqqabılarım isə xüsusi göstər, xahiş edirəm. Çox gözəldir, hə? Bugün gözəldir. Diva qadın ayaqqabıları dükanına məxsusdur. Çox gözəl ayaqqabılar gəlib və qeyd edeyim ki, 30% Ramazan ayı boyunca 30% endirimlər var. Gedə bilmirsiniz. Bəziləri Neftçilərdə tapa bilmirlər o ünvanı. Şahin, xahiş edirəm o nömrəni de mənə ki, mən qeyd edelim 050 305 38 61 61 zəng eləyirsiniz ki, sizə ünvanı desinlər. Təşəkkür edirəm ki, amma mən keçmək istəyirəm. Elnur xəttədimi? Həyat yoldaşının adı Elnurdur. Elnurdur, amma yox, qoy Şahin reklamlara. Məni öldürərlər Şahin reklamlar mı? Arzu, dövlət və solmaz üçlüyü. Sən axtarıram. Elə bir şeyin üstünü açdı ki, Çinarə ilə bağlı. Çinarənin yoxa çıxmasında kimin əli var? Həqiqətən mi İran sərhəddində görünən Çinarədir? Dedim, anasını axtarır da, deyə axtarmasın. Az sonra sən axtarıram da. Tamaşaçılar, bilirəm, dayanmadan yazırlar. Xoş gedəm, Çinarə məsələsini uzadır, uzadır, uzadır. Yayda, sezon sonunda, mövsüm sonunda verəcək. Deyirsiniz də, deyin. Amma gələn həftə Solmaz xanım burada olacaq. Arzu bugün Lənkərana gedib. Nə üçün, nə səbəbə, onu da biləcəksiniz. İki gün Lənkəranda olacaqdır. Kəminə məsələsi ilə bağlı çox ciddi bir araşdırmaya başladıq. Falçıları araşdırırıq. Bənövşə, Hədiyə və Falçı Elmira. Hədiyə də çıxdı. Bu falçılar məsələsi dəhşətdir. Dəhşət. Ay, gülür. Bu, bu güləndə... Falçıya gülürləm ki. Bu güləndə mən falçıya güldüm. Mən bayaqları bir dənə söz dedim. Deyirəm, üzündən... Bizdə axı bu söz var, üzündən zəhrimar yağır. Yəni, əsəb, gərginlik, acıq. Mənə də deyirlər, bəzən deyirlər ki, evdəki nə olub yenə, nə olub sənə yenə mamam, anam deyir ki, üzündən zəhrimar yağır, problem olanda. Deyirik də uşaqlarına. Hə, deyir uşaqlara, hə. Xətinə dəymədi. Yox, dəymədi. Can, oruçluq. Aman Allahım, cavab verim də. Şahin, eşitdin oğlum. Öpürəm səni. Sağ olun, öpürəm səni. Dinlədim sizi, birinci sizi dinlədim. Aha. Da nə deyim, nə deyim, bak gördü, tamaşaçılar da gördü. Tamaşa, gəl bura Məhlugə xanım, gəl. Şahin. Dərhal. Hə, qurban olum sən, tez, çünki o, Şahin o gün Tahir müəllim yadıma düşdü ona görə. Məhlugə xanım. Məhlugə xanım, mən verdiyim sözləri tuturam. Canım qurban olsun. Heç o, narahat oldu ki, bazı son axtarı. Mən Şəfiqə xanım verdiyim bütün sözləri tuturam. Mən bu xanıma bir söz vermişdim. Çox sağ ol. 31 il görmədiyin, indi Azərbaycan dilini də unudan. Unudan yox, özü danışmayan. Bir qardaşım var, o qardaşını gətirəcəm.
əlində gül tutub mənim o qardaşım, göstər onu. Yaxınlaşıb alacağım. ...131 ildən sonra Məhlüqə qardaşı ilə görüşür. Buyurun. ...131 ildən sonra. Aman anne, qurban. Gəlin biraz, gəlin buraya. Yox, oturma, hələ oturursan, hələ görüşlər davam edir. Gəlin, gəlin, gəlin. Necə 31 ildə bunları unutdun, hə? Bacı var, ev var, vətən var, yurt var, torpaq var. Zor geliyor gurbet ana, zor geliyor. Aman anne, gurbet ana. Məhlüqənin qardaşı burada, sən Axtaramın studiyasında yaxınları ilə görüşdü. Gəl görün bura. Qorxuram, etsin baxışdan. Elə bir məni öldürəcək ki, məni zorla gətirmisən bura. Darıxmadın bu 31 ildə. Darıxmadın. Çox sağ ol, Xüsqədəm xanım. Allah sizə razı olsun. Ailədə neçə uşaq idiniz? 5. 5 uşaq. Neçə qardaş, neçə bacı? 2 qardaş. 2 bacı, 2 bacı. 3 bacı. 2 qardaş, 3 bacı. Rafayla, Svetlana. Qardaşının biri rəhmətə gedib. Allah rəhmət eləsin. Allah rəhmət eləsin. Fuad. Fuad. 2014-də. Moskvada. Sizin ondan xəbəriniz yox idi? Yox idi. Bəli. O məktub ki, yazmışsınız. Bəli, o vaxt artıq Fuad. Sağ ol. Çox sağ ol. Minnətdarım sənə. Qardaş, itirən bütün bacılar, mən qardaşı deməyəcəm. Amma bütün bacılar... Bu bacıların çəkdiyim biri. Bacılar yazılır. Heç olmasa qardaşına görə bir damcı qardaşın gözündən yaxşı şeydir. Atasına, anasına görə yaxşı şeydir gözündən. Yox, Şəfqə xanım, beni zorla insanlar... Zorla gətirmişsiniz ki, qəbularına görə. Yox, zorla gətirmədi, özü istədi, gəldi. Zorla gətirmək qeyirmiş. Yaxşı, çox heç nə deməyin, Şəfqə xanım. Ramazan aydı, gözəl aydı. Öz ailə, özü danışsınlar. Buyurun. Gözünüz aydın. Sağ ol, Xüsqədəm xanım. Allah razı olsun. Sizə çox təşəkkür edirəm. Çox təşəkkür edirəm. Çox sağ ol, adam. Sağ olun, sağ olun. Daha bir-birinizi itirməyin. Bir-birinizin əlindən möhkəm tutun. İtirməmək üçün, ağlamamaq üçün, axtarmamaq üçün. Buyurun, buyurun. Çox sağ ol. Və mən baxıram, mənim qardaşım oradadır. Gəl, görüm. Ay, əlində çiçək qardaşım, gəl. Sonra bir nəfər qızı, balaca balamız var burada, Cahil Şahbazov, mənim dəyərli doktorum, canım qardaşımın əməliyyat etdiyi. Gəlsin o da. Siz də əməliyyat olundunuz. Çox sağ olun. Bir, hə. O uşaq da gəlsin. Minnətdaram, Xoşqədəm xanım, Cahil bəyə sizə.
Çox sağ olun. Çox təşəkkür. Mən də cavanam. Məni qatdığınız gözümü şeyləmirdi. Çox sağ olun. Sağ olun. Sizə çox sağ olun, minnətdaram. Minnətdaram. Aman Allahım. Özüm gedim də. Özüm gedim də onun arxasınca, hə? Bizim əməkdaşlarımız. Aydın. Elnur. Elnur. Alo. Elnur deməli yoldaşıdır Elnarənin. Elnur, bu qızı anası verib sizə, yoxsa qız özü səninlə gedib? Öz anası verib. Anası? Bəli. Deyirdin özü gedibdi. Elnur. Elnur, mən səni birinci gün efirə dəvət edirəm. Heç də mən bu vaxtım yoxdur gəlməyəm. Aydındır. Birinci gün mən daha heç bir bu mövzunu... Xanım. Ay, Elnarədən sorun. Bəli. Birinci kərə gedəndə mən onu göndərmişəm, yoxsa özü gedib. Siz vermişsiniz xanım. Şəfiqə xanım, ələ veribsiz bir dəqiqə, 16 yaş özündən böyüyə necə verib balaca bir uşağı? Çöllərdə gəzirdi, neynəsində? Çöllərdə harada gəzibdi? Harada gəzirdi. Harada gəzib bu qız çöldə? Harada gəzib sənin qızın çöllərdə? Ayırmısan qızı, gətirmisən yanına. Yəni sorun deməsinlər ki, mən... Sələnin çiğrindən durub təcili yardım gəldi, getmədi ananı da alacaq. Belə olmaz, bir nəfər sona adında qadın var o gün, hətta studiyaya, qalx ayağa, həyat yoldaşı sona, hanı sona? Həyat yoldaşı şantaj eləyir. Yazıq qadının şəkillərini mən oxudum. Birinci gün sən də burada olarsan. Ayıbdır yəni, belə şey olmaz. Qızına dəstək durun. Gəl bura Elnarə. Evlatlar analardan, atalardan imtina eləsin. O xanım ailəli qadındır. Çox yaxşı da baxırlar ona. Və hətta onu evlatlığa götürmək istəyirlər. Elnarə. Elnarə, mən Elnarəyə baxan həmən ailəni də birinci gün dəvət etmək istəyirəm studiyaya. Həmən ailə neçə gündür ki, Elnarəyə sahiblik edir və Elnarəni övladlığa götürür. Bir dəqiqə, xanım, Samirə xanıma danışmaq lazım deyil, qızındır. Elnarə, bağışla onu, anadan imtina olmaz. Bunu mən sənə qadağan eləyirəm. Sən ayrı qala bilərsən, sən işləyə bilərsən, ayaqda dura bilərsən, sən o evə bir daha geri qayıtma, indi onun hüquqi araşdırması var, onun Şəfqə xanım məşğul olacaq. Amma barışsın, gəl bura, ay ana. Gəl, qızındır sənin. Qızım mənə şər edir, ay. Nə şər eləyir, Elnur da sənə şər eləyir. Ay, tamaşaçılar, xahiş edirəm sizdən, əsəbləşirəm, çox üzr istəyirəm. Tamaşaçılar məni düzgün anlasın. Mən burada bəzən səsim batır əsəbdən. Mən sizə sual verirəm. Elnur nə dedi? Demədi ki, ana veribdi. Bu qadın da mənə demədi ki, biraz öncəki qızım özü gedib. Gəl, gəl qızınla barış. Dur ayağa, qızınla barış. Gəl, Elnarə, barış onunla. Elnarə, bu sənin anandı. Pistsə də, yaxşıdsa biz valideynlərimizi seçmirik. Seçmirik valideynlərimizi. Gəl, barış. Gəl, barış.